maaşını alasın. Aa. Ben de korkuram da ana deyirəm bir de sevdanı boşuyan. Geber, geber, geber. Geber. Ona maşını, ha? Evet, geber daha ne? Bilsen başını verin. O vaxt atam məni rejissorumuz Muxtara yamanca qıskanırdı. Leningradda restoranda atana qayıtdım ki, istəyirsən Muxtarın acığına səni öpüm. Atam da mənə qayıtdı ki, istəmirəm, istəyirəm. Məni öpəsən. Elə mən atanı öpmək istəyəndə birdən Muxtar gəldi. Mənə qayıtdı ki, istəyirəm səndən rəqs eləyəm. İnanırsan, atam da o qədər qısqancıdır ki, küstü çıxdı getdi. Sonra Leningraddan qayıdanda eşitdim ki, atam başqa birisi ilə ailə həyatı qurubdu. Ah, yenə də sağ olsun, sağ olsun. Spartak, inanırsan, məni darıxmağa qoymurdu. Hər gün, hər gün gəlirdi, məni bax. Eh, xatirələr məni oturdurdu bu qaz 24-də. Atırdı məni dəniz qırağına, gəzməyə, hava udumağa. İlahi, necə xoşbəxt günlər var idi. Yenə də Spartak, inanırsan, atanın yoxluğunu mənə hiss elətdirmirdi. İndi də getdim başına dönüm Spartakın bağ evinə. Dərdim ona dən kimi gətirdi bu de. Bu qaz 24-ü bağışladı. Dedi götür apar. Başına dönüm oğlum. Ay baba. Ay can. Bu filmdəki qaz 24-dü. Yenə sağ olsun Spartak dayı. Maşını verib də. Ona dayı demə. Mənə deyim ayına. Onu sonra mən sənə başa salaram. Onu sonra mən sənə başa salaram. Onu sonra.